bin sabrımı izleyicilerimiz, bugün günlerden pazar gündür ve sizlerin karşısında ben Sema Həsənovayam ve tabii ki bugün yeni bir qonağımla sizlerin karşısındayıq. Demek ki bugünkü qonağım Emin Əhmədovdur. Bugün onu daha yakından tanıyacak ve tabii ki bugünlere necə geldi. Ve çok da uzatmadan istedim ki artık onu tanıyaq ve keçid edək. Baxaq görək necədir Emin müəllim, necə hiss edirsiniz özünüzü? Sağ olun. Təşəkkür edirəm, hər birinizə uğurlar arz edirəm. Verişinizə də daimi baxıcısıyam. Verişinizin maraqlıdır, baxımlıdır və uzun ömürlü olsun deyirəm. Belə, bugün dəvət elədiyiniz üçün də təşəkkür edirəm. Mən təşəkkür edirəm ki, bugün öz dəyərli vaxtınızı ayırdınız və gəldiniz bugün buraya və istəyirəm ki, özünüzü təqdim etməklə başlayaq. Mən Emin Əhmədov. Marnul Gənclər Mərkəzinin layihə rəhbəri, eyni zamanda İnkişaf və Təhsil Mərkəzinin rəhbəriyəm. Artıq 20 ilə yaxındır ki, gənclər sektorunda işləyirik və əsas məqsədimiz gənclərimizin inkişafıdır, inteqrasiyasıdır. Bu qədər. Bu qədər. Elə məhz mən də o mövzuya toxunmaq istəyirdim ki, artıq 20 ildir ki, təhsil sferasındasınız və gənclərlə çalışırsınız. Bu çox maraqlıdır ki, hal-hazırda təbii ki, bir çox icma mərkəzlərimiz var, təhsil mərkəzlərimiz var və s. belə bu cür şeylərimiz var. Lakin siz çalışmağa başlayanda artıq demək olar ki, 20 il, 20 ilə yaxındır belə deyək ki, bu işlə məşğulsunuz və o zamanlarda demək olar ki, bu qədər şərait yox idi. Bu kitab baxımından ola bilər, texnologiya baxımından ola bilər. Necə qəbul etmək istəyirsinizsə elə. Və həmin gənclər mərkəzinə təhsillə bağlı bir az problem olduğu üçün onları cəlb etmək nə qədər asan oldu və necə oldu ki, bu günlərə gəldiniz və bu qədər uğurlu oldunuz? Bizim layihə 2003-cü ildə başlanıldı və Avropa Birliyinin dəstəyi ilə həyata keçirilən bir layihə idi və World Vision təşkilatının layihəsi idi. Deməli, ideya olaraq Marnuli də, Bolnisi və Axalkalaki, Ninoçminda şəhərlərində gənclər mərkəzi yaradıldı. Bu layihə çərçivəsində 4 illik idi layihə, 4 yarım ildə əlavə olundu, 4 il yarımlıq. Və 2003-cü ildə mən dəvət aldım bu layihəyə. Könüllü olaraq başladım, çünki belə deyim, siz dediyiniz kimi o vaxt da həmən periodda da kompüter biliyini olan şəxslər və yaxud ümumiyyətcə gənclər sferası olsun, layihələr olsun, yəni bu bacarıqlar olan insanda demək olar ki, az qalı yox dərəcəsində idi, çox az idi. Mən də orada başladım bir, yəni kompüter müəllimi olaraq başlasam da, amma kompüter müəllimi də deyildim. İlk dərsimdə, yadımdadır, bunu hər zaman gənclərə bir misal olaraq çəkirəm, 5 şagird var idi və nə keçəcəm belə, onu belə düşünürdüm ki, bu uşaqlara nə keçim ki, maraqlı olsun, faydalı olsun. Amma cəmi, haradasa ay yarımdan sonra bizim artıq 120 nəfər gənc var idi. Yəni, gənclərdə maraq var idi, belə mərkəzlər də az idi, ona görə də axın çox idi. Hətta layihə başlayanda layihənin donorlarının sualları var idi ki, qızlar gələcəkmi? Amma tərsinə oldu, əksinə qızlar daha çox gəlməyə başladı və tək kompüter kurslarında layihə çərçivəsində 40 nəfər olası idi, 120 nəfərə çatdı. Mənim özüm 4 aya yaxın könüllü çalışdım layihədə, sonra artıq müəllim olaraq, pedagog olaraq çalışmağa başladım. Belə uğurlu oldu, gənclərin marağı çox idi, var idi və əlbəttə ki, yenə deyim, texnologiya və s. yəni bu kimi imkanlar zəif idi, amma proqram özü maraqlı idi, gənclərimizin inkişafı üçün çox maraqlı proqram idi. Və bir çox uğurlu gənclərimiz də çıxdı həmin layihədən və bu formada davam elədik. Bəs bu sual vermək istəyirəm hal-hazırda yarandı. Necə düşünürsünüz, necə qiymətləndirirsiniz? Həmin mərkəz və siz ola bilərmi ki, gənclərin, bir çox gəncin həyatını dəyişdiniz? Tək öz adımdan deməyim, amma əlbəttə ki, bu bir böyük bir layihə idi və
məqsədli şəkildə çalışmağa başlanıldı. Bir çox yəni belə deyim də hər bir layihə yeni bir layihənin yeni bir uğurun təməli idi. Və indi hal-hazırda mən yenə də gənclərlə söhbət edirik. Ümumiyyətcə təşkilatlar var, müəyyən icma mərkəzləri və s. Hər hansı bir layihə başlandı, bitdisə növbəti layihəyi gözləmək və s. Yəni burada belə deyim biraz yerində saymaq kimi olmamaq üçün, daha uğurlu olması üçün hər bir bitmiş layihə yeni bir layihənin başlanğıcı olmalıdır. Bildiyimiz kimi layihələrdə belə bir şey var, gözlənilən nəticə və bu gözlənilən nəticədən sonraki periodda artıq yeni layihəyə start verəndə, yeni bir ideyaya start verəndə artıq bunun davamı olmalıdır. Bu davamlılığı biz gözlədikdə onu həmən uğra elə gedilir. Və yeni gənclər qoşulur, müəyyən bir etapları keçirlər, müəyyən bir pillələri keçirlər. Daha asan, deyim, daha əyləncəli bəzən proqramlar olur. Onlardan artıq fəallaşmağa başlayırlar. Artıq enerji götürürlər və başqalarını görürlər. Bir-birinə baxıb, bir-birinin uğurunu yeri gələndə təkrarlayır, yeri gələndə bəsə girir və s. Və belə-belə artıq uğurlu gənclər, yəni yaranır və öz həyatında dəyişiklikləri, yəni özü biz çoxlarını məsələn o formada gənclərimizin necə sıfır demək olar ki, sıfırdan başlayıb gələcəkdə necə uğurlu olduqlarını şahid olmuşuq. Belə bir sualım var və sizin cavabınız çox maraqlı doğrudan da. Düzdür, qeyd etdik ki, 20 ildir ki, bu sahədəsiniz, amma ondan əvvəl də başqa işlərdə də çalışıbsınız və bu işlərin əksəriyyəti gənclərlə bir yerdə olub və mənə maraqlıdır ki, gənclərlə işləmək nə qədər asandır və çətin tərəfləri də varmı? Əlbəttə, çətin tərəfləri var. Burada bir ilk növbədə məsuliyyətdir. Çünki hər bir gənc, hər kəs bir ailədən gəlir. Xarakter fərqlidir, istəyir yaşayış tərzi olsun, dünya görüşü olsun, hamısı fərqlidir və individual yanaşmaq lazımdır. Bizim bir çox olur ki, məsələn, müəyyən bir istəyir layihə, proqramlar, ümumiyyətcə gündəlik fəaliyyətlərdə uğurlu gənclərimiz var və bəzən ailədə problemlər olur. Ailə nə dərəcədə dəstək olur, bu kimi problemlərlə qarşılaşırıq. Sonra o gənclərin valideynlərlə bəzən görüşməli olursan, onlara məlumat vermək bu kimi problemlərdir. Eyni zamanda, bayaq dediyim kimi, məsuliyyət hissi var və hər bir gəncə individual olaraq yaxınlaşıb və məsuliyyətlə yanaşmaq lazımdır. Hərəsinin bir özünün maraq dairəsi var. Ümumiyyətcə, uğursuz gənc deyim, bacarıqsız deyim, yoxdur. Bu pafosdur, bu həqiqətən belədir. Və hər bir şəxsə, individual yaxınlaşanda görürsən ki, kimisə təhsildə daha çox maraq var, kimisə idmana ola bilər, kimisə incəsənətdə, kimisə ümumiyyətcə texnologiya və s. Yəni, bunların illərdir şahid oluruq. Ona görə də yəni, çətin, asan deməyim, istək oldusa bu fərqləri, bunları gördükcə artıq həmən yanaşmadan irəli gələrək o qədər də baxırsan ki, çətin deyil. Amma yenə deyim, vəziyyətdən irəli gələrək bir çox, daha çox ilk addımlarda daha çox problemlər olur. Çünki uşaqda yeni-yeni fəaliyyətlərə qoşulur. Ailə ilə münasibətlər və s. Yəni, bu şeyləri ilk əvvəldə yoluna qoymaq və belə deyim, o periodda biraz çətinliklər həmən periodda olur. Təbii ki, amma valideynlərlə görüşüb onlara başa salmağınız doğrudan da təqdirə layiq bir şeydir. Çünki bəzi insanlar var ki, olmursa olmur deyir, orada da buraxır, keçir və davam eləmir. Və növbəti sualım bundan ibarətdir ki, gənclərə gəlmişkən söhbət. Xoşbəxtlikdən artıq 5-6 ildir ki, kəndlərdə
müəyyən icma mərkəzləri var və təhsil mərkəzləri var. Həmin icma mərkəzlərinin siz çünki təcrübəli insansınız, illərdir burada fəaliyyət göstərirsiniz və onların fəaliyyətlərini necə qiymətləndirirsiniz, nə dərəcədə doğru eləyirlər, nə dərəcədə yaxşı eləyirlər, nə olsa daha yaxşı olar? İcma mərkəzlərinin yaranmağı ümumiyyətcə bu zərurətdən əmələ gəlibdir. Çünki hətta gecikmişik də çox. Bax, bugün biz söhbət gedir, məsələn, çay evindəki fəaliyyət, gənclər gəlir, uğurlu gənclər var, fəaliyyətlər və s. Və fiziki olaraq bu bina nə qədər gənci üçün, belə deyim də, imkanlar, binanın imkanı, layihənin imkanları nə qədərdir ki, nə qədər gənci özündə cəmləyə bilir. Və bu müəyyən, nə qədər uğurlu olsam belə, müəyyən bir sayda say təşkil edir. Amma regionumuzu baxanda, məsələn, Marniyonun elə özünü götürsək kəndlərini, hal-hazırda, məsələn, çay evinə gələn fəaliyyətindən faydalanan gənclərin 60%-i kəndlərdəndir. Və iştirak edilən gənclərin də 60%-i qızlardır. Yəni, bunu da nəzərinizə çatdırım. Hal-hazırda bu uşaqlar kəndlərdən müəyyən yol gətirilirlər, çətinliklər çəkirlər, dərsdən çıxıb gəlirlər və s. Bu kimi mərkəzlərin olmağı çox vacibdir. Mənim yadımdadır, 2016-cı ildə hətta biz gənclərlə bir yerdə 8 layihə vermişdik. Vətəndaş büdcəsi proqramı var yerli özünü idarə etmənin. Və orada biz Marniyonun müxtəlif kəndlərində bu kimi mərkəzlərin yaranması ideyasını verdik və təəssüf ki, həmin proqramların heç biri keçmədi. Amma sonrakı periodda artıq gənclərin özləri kimsə evində, kimsə qarajda və s. Yəni bu ideyalar artıq zərurətdən yaranmağa başladı. Əlbəttə ki, gənclərdir, müəyyən çətinlikləri var, müəyyən, belə deyim, bəlkə də bacarıqlar və s. Yəni bu tərəfdən problemləri bilirəm ki, var. Amma bu biraz vaxt da özünü göstərəcəkdir. Bacarıqlı gənclərdir, var və bunun əsas ilk tərəf, əsas olan hissəsi o istəkdən irəli gəlməkdir. Yəni onu kimsə ora təyin eləməyib və yaxud işə götürməyib və s. Və bu istəkdən irəli gəlir. Ümumiyyətcə, ictimai sahə, gənclər sahəsi istəkdən olanda, istəklə olanda, özün həvəsini olanda, yəni bunlar daha özün ömrü olur, çünki bildiyiniz kimi müəyyən fəaliyyətlərdir, çətinliklər olur, maliyyəsi, maliyyə çətinliklər olur, texniki, hər tərəfli, yəni hər bir fəaliyyət olan yerdə çətinliklər var və səndə o istək, motivasiya, məqsəd olmadısa da onları aşa bilməyəcəksən. Ona görə də gənclərin bu formada özlərini yaratmağı onlara elə gələcəkdə, bax, bu uğurun bir zəminidir. Buna çox vacibdir. Biz də müəyyən əksəriyyətlə, belə deyim, gənclərin əlaqələrimiz var. İmkanlarımız daxilində arada bir görüşüb, danışıb və nəsə bir buradan da səslənirəm, elə ehtiyacı olduğu təqdirdə əlimizdən gələni də əsirgəmirik və əməkdaşlıq eləməyə də hazırıq həmişə. Belə ətraflı cavabınız üçün təşəkkür edirəm sizə və biraz keçid etmək istəyirəm özələ. Heç düşünməyibsinizmi ki, orada yaşayasınız, müvəqqəti yox da daimi şəkildə orada yaşayasınız və geri heç dönməyəsiniz və yaxud da bu cür düşüncəniz var idisə niyə etmədiniz, yox idisə nə üçün var nə olub? Belə deyim, mən Avropada müxtəlif proqramlar çərçivəsində olmuşuq, layihələr çərçivəsində. Amma bu sahədən əvvəl Türkiyədə yaşamışam, şirkətdə işləmişəm. Yəni, böyük bir holding idi və imkanlar da daha çox idi, sırf gələcəklə bağlı, öz şəxsimlə bağlı. Yəni, məni bizim, belə deyim,
vətən, yaşadığımız yer, bölge, yəni buna bağlılığım çoxdur. Və mən hətta orada olanda belə hər zaman düşüncəmdə olub ki, burada belə bir şey var, bu Marneol'da olsa yaxşı olardı və bunu yarada bilərdik və o oradan götürdüyüm hardasa bir insanın dünya görüşünü dəyişir, məlumatlı olur, daha məlumatlı olursam vəsait və bunları çalışmışam ki, bura gətirəm. Ona görə də müəyyən vaxtdan sonra mən hatta Türkiye'den yani işi dayandırıp geldim ki çünkü gelecek hayatımı buraya bağlamak fikrim var idi. Elə də başladım ve bugün de olsa o imkanlar yani onu tekrar arayacağım, tekrar arayacağım çünkü her birimiz doğulup başa boya başa çatmışıq. Buraya bizi vətənimizdir ve her bir hatta ben gençlere de seslenirim ki öz bacarıqlarını burada tek öz için yok, ümumiyyətcə tek öz için yaşayan insan onu bilmirəm, mən öz çok çok da kabul eləyə bilmirəm. İnsan özü inkişaf eləyib, irəli gedib ve başkalarına dəstək də olmalıdır, yolda göstermelidir, birlikte nelerse de yaratmalıdır. Ve elə bu regionumuzu, vətənimizi, şəhərimizi, nə bileyim, inkişaf etdirməliyik ve öz bacardıqlarımızla paylaşmalıyıq. Yani, yalnız bu olan təqdirde biz inkişaf edə biləcəyik. Ona göre de mən hardasa gedib gördüyüm, hətta getmək yox, ümumiyyətcə indi kompüter əsridir, müəyyən bir yenilikler gördüğüm zaman ben de bu his var ki çalışıram bunu burada yaradaq. Neye göre Avrupa'da, Amerika'da ve başka bir devletlerde, başka bir yerde olan faydalı şeyler bizim burada olmaz. Mesela 4 ile yakındı ben de bu istek var ve bundan bağlı müəyyən adımlar da atmışıq ama istediğim efekti alabilmedik. İnşallah bu yıl planımızda var. Teknoloji əsridir ve bir dünyada biz görürük ki gençler müxtəlif teknologiyalara, müasir teknolojiye sahip olurlar. Ne bileyim, robotlar mı düzeltti, hardasa bir yeni icatlar elədi, küçük, büyük vesaire. Neye göre bizde olmaz? Bununla bağlı da artık müəyyən fəaliyyətlərimiz var. İndi IT klub yarattık ve bu IT klub çerçevesinde artık texnologiya marağı olan gençler bir yere yığılıb. Hal-hazırda özlerinin virtual intellektual oyununu yaradırlar. Onun üzerinde iş gedir. Hardasa 8 aya yakın vaxt çekecekti iş gedir. Bunu kimi bunun üzerinden başka gençler de var. Yine de yani her sahədə ümumiyyətcə nəzərdə tuturam ama sırf indi misal olarak texnologiya biraz yenilikdir. Və indi bax Türkiye'de Technofest layihəsi belki de eşitmişsiniz. Yani bir çox yerlerden gençler öz icatlarını, texnoloji icatlarını festivalıdır. Orada özlerini tanıdırlar, göstərirlər. İstərdik ki bizim gençler bu kimi festivallarda iştirak edilsin. Yani bu bir yenilikdir ve çalışırıq ki bu yenilikleri bizim buraya getirək. Ona göre de söhbət biz əvvəllə qaydım ki yine de başka bir yerlerde nelerse olduğunu çalışmışam ki bizim burada yaradaq. Nəinki mən özüm çünkü daha yaxşı olsun isteyip ve başka bir yerde köçüb orada çünkü yaşamaq yok. Bu mənim seçimim deyil. Çok teşekkür ederim ve eğer benim değerlendirmem olsa ben düşünürüm ki siz yalnız Marneol'da yok aynı zamanda Tmanis'te, Bolnis'te olan gençler için de bir numune, ümumiyyətlə bizim için çok numune bir insansınız ve ümit ederim ki bizden bir neçəmizə sizi kimi tek özümüzü yok da etrafımızdakilere ve gençlerimize düşünüp adımlar atarıq ve növbəti sualım bundan ibarətdir. Bilmiyorum ne kadar düzgün sualdı ve sizin cevabınızdan doğrudan çok maraqlanıram. Ümumiyyətlə izleyicilerimiz
Emin Əhmədov deyəndə bilirik ki, ağla yeniliklər gəlir. Necə ki, indi bura kimi danışdıq. Yeniliklər, müəyyən belə deyək, layihələr gəlir. Lakin bir müddət elə oldu ki, Emin Əhmədov sakitçiliyini qorudu. Ümumiyyətlə, layihələr həyata keçirmədi. Elə bir dövr var idi. Bunun səbəbi nə idi? Ümumiyyətlə, bunun səbəbi mən düşündüyündən tamamən fərqli bir şey ola bilər. Ümumiyyətlə, yorulmuşdunuzmu, yoxsa nə üçün yox oldunuz birdən? Yox, bu yorulmaq hissi, belə deyim də, yəni, mən bunu bayaq dedim, 20 ilə yaxındır ki, fəaliyyətdəyik və hər bir görülən iş yenisinin daha yaxşı etmək üçün bir motivasiyadır. Və bu şeylərdə ümumiyyətcə ictimai iş də istəyir, yenə deyim, müxtəlif ideyalarla məşğul olanlar hiss eləyə bilir ki, bu işlərdə əgər bu işi sevirsənsə, ürəklə bir-birindən fərqli bir şeylər edirsənsə, burada artıq yorulmaq yox, daha da hər bir görülən işdən enerji alırsan. Mən yox olmaq deməzdim də, çünki bir period bu pandemiyanın təsiri oldu, əlbəttə ki. Bir, ikinci, artıq 4 ilə yaxındır, yeni bir təşkilat yaratdıq, İnkişaf və Təhsil Mərkəzi və hər bir yeri yaradılan bir şeyin biraz çətinlikləri olur. Və ona görə də, belə deyim də, müəyyən kiçik bir şeylərdən başlayası olduq həmən bu təşkilat çərçivəsində və ola bilsin ki, daha çox böyük bir proqramlar həyata keçirilmədi və ona görə də o qədər görünmədi, hiss olunmadı, amma həmən periodda işlərimiz gedibdi. Hal-hazırda indi elə İnkişaf Təhsil Mərkəzi nəzdində biz artıq regional yox, yəni Gürcüstan maştabında bir yeni layihəyə start verməyə üzrəyik yaxın günlərdə. Bu, Vətəni Kəşf Et layihəsidir. Yəni, 6 aylıq bir proqramdır və inanıram ki, bir çox gənclərimiz üçün, ümumiyyətcə bizim region üçün yenə də bir yenilikdir. Çünki bütün İndi hal-hazırda bununla bağlı gənclərimizə də bir balaca məlumat verim izləyicilərimizə. Yəni, Gürcüstanın bütün regionlarınla, munisipalitetlərlə əməkdaşlıqlarımız olacaq, nazirliklər səviyyəsində və s. Və müxtəlif təşkilatlar, beynəlxalq təşkilatlarla əməkdaşlıqlarımız olacaq. Layihənin məqsədi öz vətənini, dövlətini daha dərindən tanımaq, bir. İkinci, gənclərin inteqrasiyası, yəni bizim Kvemukartili bölgəsinin gənçləri nə dərəcədə, məsələn, Quriya olsun, nə bilim, Acariya olsun və s. bölgələrinin gənclərini nə qədər tanıyırlar, bölgəni nə qədər tanıyırlar, onun tarixi, incəsənəti, yaşayışı və s. Yəni, bölgəyə nə dərəcədə bələdik. Yəni, bu problem bizim bir çox yerlərdə var. Və istədiyimiz odur ki, gənclərimizə bu Gürcüstanı ümumiyyətcə tanıdaq. Elə ilk layihə Abxaziya regionundan başlayırıq. Bildiyimiz kimi, Gürcüstanda ağırlı bölgəsidir və istədik ki, gənclərimiz də yenə də bu bölgəni daha dərindən tanısınlar, bilsinlər, məlumatda olsunlar. Eyni zamanda müxtəlif görüşlər, təlimlər və s. Fəaliyyətlər həyata keçiriləcəkdir və bütün regionun gəncləri iştirak ediləcək. Yekunda, layihənin yekunda isə gənclər, Ümum Gürcüstan Gənclər Şəbəkəsini yaratmağı planlaşdırıq ki, artıq bundan sonraki, bayaq dediyim kimi, hər bir layihənin yekunu başqasının bir başlanğıcı olmalıdır və bu layihənin yekunda artıq bu şəbəkənin iştirakı ilə daha uğru, daha böyük proqramlara start vermək istəyirik ki, bu davamlılıq olsun.
sizdən bir yenilik daha eşitdik və əminəm ki, çox uğurlu olar bu layihənizdə və növbəti sualım bundan ibarətdir ki, çay evində müxtəlif təmənnası olaraq kurslar həyata keçirilir. Bunlar riyaziyyat, məntiq, ingilis. Ən təqdirə layiq odur ki, xalçaçılıq kursu var və maraqlıdır ki, bizim gənclərimiz həmin kursa nə qədər maraqlıdırlar və nə qədər gəlib həmin xalçaçılığı öyrənirlər toxumağı. Kurslarımız əlbəttə ki, 2012-ci ildən bildiyiniz kimi çay evi fəaliyyətdədir və bütün kurslarımız ödənişsizdir və bunu bəlkə də əvvəlcədən demək deyəsiydik. Layihə SOKAR tərəfindən maliyyələşir və qısa məlumatda deyim ki, artıq 11 mini keçmişdi bu layihədən iştirak edilən gənclərimizin sayı. Hal-hazırda 400-dən artıq gənc kurslarımızdan faydalanır. Bundan əlavə, əlbəttə bizim klublarımız mövcuddur. Harada ki, artıq gənclər öz maraqlarından irəli gələrək, məsələn, ingilis dilli dərslərimiz də var, klub da var. Gürcü dilli dərsimiz var, klublar var. Ümumi bilik klubumuz var və bunlar digər klublarda yenə şahmat klubudur, musiqi klubudur və s. Artıq bu klublarda fəal olan müəyyən biliklərə yiyələnmiş könüllü gənclər tərəfindən idarə olunur. Onlar tərəfindən təşkil olunur və klublarımızın sayı get-gedə artmağa başlayır. İndi xalçaçılıqla bağlı deyim ki, xalçaçılıqla bizim istədiyimiz xalçaçılığı bir incə sənətimizdir. Borçalı xalçaçılıq sənəti artıq belə deyim, müəyyən bir periyoddur yaşlanmağa doğru gedib və bu təhlükə olmasın, bunun aradan çıxmağı, zəifləməyi və s. olmasın deyini, bunu gəncləşdirmək lazımdır və ona görə gəncləri cəlb edirik. Tənqibəl gənclərimiz də az deyil, amma biz istədiyimiz odur ki, xalçaçılığı ümumiyyətcə, gənclərimiz üçün bir kiçik biznes formatına çevirək və artıq bundan bağlı da elə bu ildən yenə də bu sahədə də yeniliklərimiz olacaqdır ki, çünki indi kiçik xalça formatlarına üstünlük veririk ki, belə deyim, gənclər bəzən daha hövsələsiz olurlar, öz gördüyü işin nəticəsini tez görmək istəyir. Ona görə kiçik xalçalara üstünlük verir ki, öz əməyinin bəhrəsini tez görsün və bu xalçaların artıq bir satışlı sərgilər, tək xalça yox, rəsimdə də biz buna artıq start verdik və 2022-də artıq satışlı sərgilərimiz təşkil edəcək ki, hansılar ki, artıq bu gənclərin özünün müəyyən miqdarda gəlir əldə etməklərinə faydası olsun, əldə edilə bilsinlər ki, gələcəkdə də istər daha motivasiyası olsunlar və həm incəsənəti yaşadaq, eyni zamanda bu gənclərin özünü bu sahədə bir peşə olaraq görüb irəli aparmaqlarına faydası olacaqdır. Yəni, ona görə də bu sahədə bu kimi də fərqli yeniliklərimiz yaxın vaxtda eşidəcəksiniz. Çox yaxşı, demək olar ki, təəssüflər, sizinlə söhbət etmək çox yaxşıdır və vaxtın necə getdiyini adam bilmir və təəssüflər olsun ki, artıq verilişin sonlarına doğru yaxınlaşırıq və son sualım bu qaldı ki, bildiyimiz kimi çay evinə, eyni zamanda gənclər mərkəzində deyək, mərkəzə tez-tez intensiv şəkildə tanınmış şəxslər gəlirlər, səfər edirlər və eyni zamanda bu yaxınlarda bir neçə gün, bir neçə həftə bundan əvvəl Azərbaycan Təhsil Naziri belə gəlmişdi. Necə düşünürsünüz? Ümumiyyətlə, bu cür səfərlər, o cür insanların buraya gəlməsi bizim gənclərimizdə nə qədər motivasiya yaradır və eyni zamanda nə qədər effektiv olur onlarla görüş və söhbət? Əlbəttə ki, gənclər üçün bir motivasiyadır. Çünki, belə deyim, ona həmən insanla birbaşa ünsiyyət olması artıq tək hər hansı bir dövlət məmuru, nazir və s. yox, ümumiyyətcə
idman sahəsində, incəsənət sahəsində bir çox qonaqlarımız olur və bu insanları canlı olaraq əlbəttə ki, ünsiyyətdə olmaq gənclər üçün motivasiyadır, onun bir hazırlıq prosesidir. Elə bu yaxın günlərdə, bir neçə gün öncə Azərbaycan Təhsil Naziri gələndə gənclərin müəyyən təqdimatları oldu və çox da uğurlu alındı məncə və artıq orada o prosesə yenə deyirəm hazırlıqlı olmaq, o işte öz fəaliyyətlərini təqdim etmək o uşaqlar üçün bir motivasiyadır. Gənclər üçün bir əlbəttə ki bir motivasiyadır və bu kimi fəaliyyətlərimiz də davam edəcək bu ildə. Bir çox, yəni yaxın vaxtlarda ola bilsin ki, məsələn, Nona Kaprinaşvili bir neçə dəfə bizdə olub, uşaqlarla seans elibdir. Ondan bağlı da bir yeniliklərimiz olacaqdır. Yəni, danışıb hamısını indi burada bir verişdə istəmirəm bütün yeniliklərimizi deyə. Gənclərimiz üçün qısa onu deyə bilərəm ki, fəal olsunlar, tənbəl olmasınlar. Həmişə demişəm, evdən heç kimi heç hələ çağırmırlar yarın. Evdən çıxın, gəlin, qoşulun, öz maraqlarınıza, arzularınıza, ideyalarınıza doğru gedin və o uğur sizi gəlib tapacaq. Hamıca uğurlar arzu edirəm. Sağ olun. Çox təşəkkür edirəm bugün gəldiniz, dəyərli vaxtınızı ayırdınız və eyni zamanda öz təcrübələrinizi bizimlə bölüşdünüz. Özəl bəzi suallar vardı, onları belə cavabsız qoymadınız. Çox təşəkkür edirəm və ümid edirəm ki, bundan sonra bilirəm ki, xəbəri olmayan gənc yoxdur Çayev haqqında, amma kimsə əgər bilmirdisə müəyyən kurslar haqqında məlumatlar verdi. Ümid edirəm ki, hər kəsə yararlı məlumat olar və yararlı veriliş olmuş olar. Çox təşəkkür edirəm bir daha. Sizə də təşəkkür edirəm əzizlər. Bugün bizləri izlədiniz. Gələn verilişlərə qədər.